Əziz dostlar, Xırdalan şəhərinin mərkəzində Heydər Parkı ilə üzbəüz yeni bir mənzilimiz satışa çıxıb. 16 mərtəbəli binanın 15-ci mərtəbəsində. Dəyərli dostlar, kupçalıdır, kupça əldədir əziz dostlar. Bura qonaq otağıdır, 90 kvadratlı, 3 otaqlıdır əziz dostlar. Əşyaların 90%-i qalacaq dəyərli dostlar. Burada ən böyük yataq otağı, bütün otaqların öz müstəqil pəncərəsi var, evin isitmə sistemi kombidir, kondisioneri var. Kupça əldədir, salib seçilən binalardan biridir. Musiqi məktəbi ilə üzbəüz, Heydər Parkı ilə üzbəüz əziz dostlar. Burada isə ən kiçik yataq otağı, buradan eyvana çıxış var. Qonaq otağından eyvana çıxış var. Evin isitmə sistemi kombidir. Burada isə mətbəx hissəsi. Bir daha qeyd edirəm, kupçalı binanın iki sürətli müasir lifti var. Ən salib seçilən binalardan biridir. Tam Heydər Parkının qarşısında, Boranın binasında. Əsas qapıdan giriş isə belə bir dəhlizi keramika metli olan hissələr isti döşəmədir. Burada ümumi sanuzeli bütün aksesuarlarla təchiz olunub. Qiyməti qeyd edəcəm. Videonun üzərində 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.